Hər kəsə salam. Bu gün mən sizlərə uzun müddətdir üzərində işlədiyimiz və yeni dizayn etdiyimiz kamin qapımızı təqdim edəcəm. Əgər xatırlayırsınızsa, daha əvvəl biz öz qapılarımızın üzərində qız qalasının rəsmini dizayn etmişdik. Qız qalası alovlu şəkildə və alovsuz şəkildə. Həmçinin qapımızın üzərindəki qız qalasını Azərbaycan bayrağının rəngində rəngləmişdik. Və bizim həmçinin sadə model kamin qapımız da var idi ki, üzərində heç bir lazer kəsimsiz bütöv şüşə formasında idi. Bu dəfəm isə biz Qarabağımızın rəmzi olan xarı bülbül çiçəyini öz kamin qapımızda bu şəkildə dizayn etdik. Müştərilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, qapımızda istifadə olunan bütün boyalar xüsusi sifarişlə gətirilmişdir və hər biri yüksək oda davamlı boyadır. Həmçinin qapımızın üzərində istifadə olunan şüşə də xüsusi sifarişlə gətirilmişdir. Bu şüşələr istiyə və soyuğa davamlı Almaniyanın Scott Robox firmasının oda davamlı şüşələridir. Şüşəmizin keyfiyyəti ilə bağlı maraqlanan müştərilərimiz üçün videonun açıqlama hissəsində daha əvvəl test videosu etdiyimiz videonun linkini açıqlama hissəsində qeyd edəcəm. Xarı bülbülün rəsmi təzə metaldan lazerlə sərgəli və dəqiq formada kəsilmişdir. Həmçinin metalın üzərində əlavə kant formasında da belə bir kəsimimiz sonradan düzəldilmişdir. Bu kəsim həmçinin şüşənin arasında məsafə vardır. Gələcəkdə hər hansı bir gözlənilməyən zərbədən şüşəni qorumuş olur. Kamin qapımızın aşağı hissəsində xüsusi olaraq havalandırma sistemi quraşdırılmışdır. Sağa və sola gedəcək şəkillərdə açılıb bağlanmasına, içəridə alışmanın getməsinə kömək olacaq formada düzəldilmişdir. Həmçinin bunu sağa tərəf vurduğunuz zaman artıq bu bağlanır və kilidlənir. Şüşənin arxa hissəsində yanmayan şnur da quraşdırılmışdır ki, burada olan hissin qarşısının çıxmasının qarşısını alacaq. Həmçinin qapımızın kənarları yüksək oda davamlı silikonla da bərkidilmişdir. Qapımızın qulpu əyri sadə, düz rəngli, əyri rəngli formada vardır. Qapımızın bağlanma şəkli maqnitli formadadır. Həmçinin bu şəkildə kilitli formalarda da mövcuddur. Qapımız rahat quraşdırılsın deyə hər iki tərəfində 2 dənə olmaqla bu şəkildə keçiricilər də vardır. Müştərilərimizin diqqətinə çatdırmaq istəyirəm ki, kamin qapılarımızın ölçüləri 53,5-ın 63,5-adır. Yalnız bu ölçülərdə hazırlanır. Əgər siz öz kaminlərinizdə bu qapıları görmək istəyirsinizsə, kamin tikintisi zamanı bu ölçüləri nəzərə almağınız tövsiyə olunur. İlin davamında yeni, fərqli məhsullarımız daha çox olacaq. Bu məhsulların hər birindən xəbərdar olmaq üçün YouTube kanalımıza abunə ola bilərsiniz. Videolarımızı izlədiyiniz üçün hər kəsə təşəkkür edirik. Növbəti videolara qədər.